Salam aləmlər, kanalımızın izləyiciləri. Bu gün sizə Masotsuz qəsəbəsində əsas magistral yola yaxın, şəxsi tikili, 2 sot torpaq sahəsində bir mərtəbəli, yerdən kürsülü belə bir gözəl həyət evi çəkib təqdim edirəm. Qeyd edirəm ki, ev tam şəxsi istifadə üçün tikilib. <coughs> təmir super vəziyyətdədir. İndi həyətdə evin təmirli qəşəngidir. Həyətdə yarımçıq işlər var ki, buranı novelleşdirib gördüyünüz kimi belə bir görüntüsü var. Burada da kifayət qədər boş sahəsi var oturub durmaq üçün. Həyətyanın sahəsini sizə təqdim edeyim. Həyətdə rahatlıqla maşın daxil olur. Bravo marketə, Şok marketə, poliklinikiyə yaxın yerdə yerləşir. Hətta bura televizor da qoyub ki, oturub baxa bilərsiz. Deməli, keçək e, mətbəx evin içini və ərazini sizə tanış edeyim. Bax bura həyətdə ayaq yolu düzəldilib öz üçün. Evin arxasına keçmək üçün yer var. Həm hamamdır, həm ayaq yoludur. Baxın burdan göstərəm sizə tam Hazır vəziyyətdə. Axısa suallar falan quraşdırılır. Burdan da evin arxasında yol var. Onu da üstün e, bağlayıb bura balon bança yığmaq üçün yerlərdir. Kombi. E, bəli, kombisi falan hər şey hazırdır. Ev yəsi maşallah məndən yaxşı bilir burda nə var, nə yoxdur. Keçək evin içini, otaqları ilə sizi yaxından tanış eləyim. Əziz izləyicilərimiz, qeyd edirəm ki, qiymət də çox münasibdir. Ev tələsi satılır. Yəni təcili satılır. Sol tərəfdə yerləşir evin mətbəx otağı. Deməli bütün otaqlar tam təmirlidir. Bir də nə mətbəxinin aboyu yoxdur. O da puldan çıxılacaq. Yəni hamısı hesablanıb puldan çıxılacaq ki, bura nə qədər xərci var. Burada yerləşir bir yataq otağı. Qeyd edirəm ki, evimiz 8-in 12-yə inşa edilmişdir. 100 kvadrat evin sahəsi var. Baxın. Bura bir otaqdır, yataq otağıdır. İstili batareyalar quraşdırılmışdır. Burada da kifayət qədər yeri var. Yəni əşyalar yığılıb boş sahəsi də normal ölçüdə qalır. Bura evin qonaq otağıdır. Baxın. Belə bir, -bir qonaq otağı var. Pəncərəsi öz həyətinə baxır. Çox səliqəli evdir, həddindən artıq. Yəni rahat evdir, insanı yormur. Demək olar ki, hər otaqda kondisioner var. Yataq otağında da var, zalda da var siz digər yataq otağını sizə göstərim. Bura digər bir yataq otağıdır. Uşaq otağıdır, amma əslində e, kifayət qədər geniş sahəsi var, yəni burada e, böyük otaq kimi də istifadə eləmək olur. Əzizləyərizlərimiz, evimiz satışa çıxıb 60.000 manata. Sənəd, torpağın çıxarışı var, evin qubcası yoxdur. Qazı, suyu, işığı, interneti, telefonu hər bir şeyi Daimdir. qaydasındadır, daimidir. Burda da evin hamam otağı yerləşirdi. İndi buranı eliyib kladovka, paltar asmaq üçün yer düzəldilib. Hamam çıxardı bayra. İstəyə görə əgər kimsə istəsə bayırdakı ki, otağı hamamı ləğv eliyib, burda yəni yerlər var. Aksessuarlar bura yığsa kifayət edir ki, burdan da istifadə eləyə bilsin. Kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayan izlədiyiniz üçün təşəkkürlər